Dayına diyeyim. Menajerimi ara. Çok hisleniyorum onu ördü görende. Onu hiç demeydi yani ki diyebilmem çünkü hem işi o buranı gelir aklıma. Tezden başlayayım da. Salam, benim adım Dilşat. Familiyam Gəmbərova. Mənim 11 yaşım var. Mən 2009'da 28 fevral doğulmuşam. Bakıda. Mən 175 nömrəli məktəbdə oxuyuram. 6-cı sinifə keçdim. Mənim boyum 139, kilo 40. Saçlarımın və gözlərimin rəngi qəhvəyi. Xoşladığım yemək... Mən kartoşka fri çox xoşlayıram. Və əsas da anam hərdən birdən belə kubiklarda doğrayır, o laf datda olur. Və həm də ki xoşlayıram ki çox yəni çox yanmış yox, amma bir dənə yanmış varsın olsun. Amma ən mənim sevmədiyim boran. Onu heç deməkdir, yəni ki deyə bilmirəm çünki həmişə o buranı gəlir ağlama. Mənim atam buranı hərdən belən xoşlayır, amma mən anam onu pişirəndə həmişə başqa otaqda həmişə oluram. Həlbəttə ki, çox xoşuma gəlmədi. Getdim, birinci su içdim. Sonra getdim, ağzımdakini tüpürdüm. Və dayı kuxnaya yaxınlaşmadım. Sonra atamla anam yeməyini qutarandan sonra girdim kuxnaya. Mən heç nəyə əsəbləşmirəm. Amma hərdən birdən mənim bacım mənim beşlərimi götürəndə çox istənirəm. Ona min dəfə deyirəm ki, götürmə mənim şeylərimi. Özümkilər var, amma deyir sənkilər daha yaxşıdır. Birinci sakit deyirəm, ikinci dəfə də sakit deyirəm, üçüncü dəfə də sakit deyirəm. Dördüncü dəfə görürəm ki, başa düşmür, bir də ancaq qışqırmağa başlayıram. Ay Fərdə, bəsdir də götürdün, öz şeylərim də var. Mən sevirəm, haçan mən nə istədiyimsə olsun. Məsələn, mən istəyirəm girmək parka, anama atama deyirəm, aparırlar məni. Ya da ki, mən istəyirəm ki, mənim üçün bacı nəsə pişirsin, pişirir. Amma dayı sevinirəm, hərdən məsələn, mən məktəbə gedirəm, 5 almaq istəyirəm, amma 5 də alıram. Daha da sevincə oluram. Mən haçan məktəbə gedəndə mən 5 almaq istəyəndə məsələn 3 alıram. Ya da ki mən bütün günü şeir öyrənirdim. Gedirəm məktəbə, məni çağırmalardan sonra birisilərini çağırırlar. Amma mən öyrənməyəndə birinci məni çağırırlar. Onda da pis oluram. Mən hörümçəkdən çox qorxuram. Hörümçək bir dəfə bizim evimizdə balaca hörümçək var idi. Mən elə qışqırdım ki, getdim başqa otağa, bacıma dedim ki, get onu apar evdən. Mən xəmat saxlayıram, balığımız da var. Mənim əsildən iki dənə xəmatım əvvəl var idi, amma indi ölmüş deyənəm, biz tədəsini aldıq. İlanları biraz sevirəm. Tənha gəzən. Mənəm o tənha gəzən, mənəm o dədli gəzən, mənəm o məcnun olub gecələrdə qəbli gəzən, mənəm o tənha gəzən, mənəm o dədli gəzən, mənəm o məcnun olub gecələrdə qəbli gəzən. Mən ən birinci günəşim ola baxmışdım Azərbaycan dilində. Sonra Durnaya Kroş, sonra Vicdan haqqına baxmışam, sonra Türklərdən mən indi də baxıram. Sefirin kızı, sonra Kara Sevda, sonra Sen Çal Kapımı, Menajerimi Ara, Kara Sevda. Neslihan Atagül'ün obrazı. Ay, onu da aşk laftan anlamam. Kolaycığım, onu git böyle yap. Çünkü ben çok hisleniyorum onu ördü görende. Məsələn, bir vaxt mənə
bir dənə rəfiqəm mənə demişdi ki, sən onunla dost olsan, mən səninlə dost olmaram. Amma mən əlbəttə ki, heç birini seçmədim, çünki o birisiylə də dost idim, bu birisiylə də. Mən böyəndə aktrisa olmaq istəyirəm. Çünki aktrisa mənim çox ürəyimə yatır, elə istəyirəm. Yəni ki, o nə cür deməkdir, onu bilmək istəyirəm. Vizajist da istəyirəm olmaq, çünki mən make-up da çox xoşlayıram eləməyə. Mənim bu yer çox xoşuma gəldi, əsas da aşağıdakı kafə. Mən bura girəndə özümü çox rahat hiss elədim. Birinci çox həyəcanlı idim, amma gəldim daha da rahat oldum. Sağ olun.